Bu domino yarışı hansısa çayxanadan və ya klubdan deyil, paytaxtın ən böyük tikinti materialları olan Dərnəgül bazarındandır. Alıcı yox, boş zamanları çox. Odur ki, satıcılar deyir, son bir neçə ayda bura alış-verişdən çox domino oynamağa, necə deyərlər, qurtlarını öldürməyə gəlirlər. Valla biraz zayıflıyıb da, kardeş oğlu. Alver zayıflıyıb, demək olar ki, yoxdur. Belə. Valla yer pulunu deyətən çıxardırdıq, amma indi gəlsən çıxardamayacaq, belə geçsə bu ay. Asma Tavan, Üzlür, Kafel Metlak satış ilə məşğul olan Əfqan Məmmədov deyir ki, satış üçün yalnız tanışlarının ümidinə qalıb. O da gəlib nisiyə alırlar. Nisiyə dəftəri yoxdur, dəftəri yoxdur. Başımızdadır nisiyələr. Kimin adını deyim? 3-4 adam var, 1-2 dənə hacı zat var, onların adını istəyirsən deyim, vermirlər pulu zatla. Hamısı qayda bilir. Günün bugünkü gündə yəni heç kim istəməz ki, kiməsə borçlu qalsın da. Pulu yox, ben ağaçım. Nə var mı? Kiməsə nəsə demək olmaz. Mənim özüm də borcum var da. Şirkətlərə 3-4 dənə şirkətə mənim özüm borcum var. Onun deməsinə görə bəzən günlərlə heç siftə də edə bilmirlər. Bu gün qardaş, bu saat bu dəqiqə deyimsə saat 15:49-dur. Siftəm yoxdur. Mən danlı Məhəmməd, mən özümə görə cavab verirəm. Siftəm yoxdur. 16 ildir Kafel Metlak satışı ilə məşğul olan Elnur Qurbanov indiyə qədər belə durğunluğun olmadığını söylüyor. Elə bir loxma çörəyin dərdindən elə borç çıxar. Bu ayın arendasını gələn ay ödəyirik. Gələn ayın kimi o bir ay sağ olsunlar. Elə bizi də yola verirlər. Müdiriyyət özü də bizi başa düşür. Axırıncı dəm 124 manatlıq mal satmışam həftənin birinci günü. Mir Hüseyin Seyidov tikinti bazarında fəhlə işləyir. Deyir, işin cür vaxtında yük daşımaqla günə 5-6 manat qazanırdı. İndi günə 2 manatı güclə qazanır. Bu 2 manatla necə dolandığından danışır. Şəxsən mən mağazına gedirəm, deyirəm, məsələn, 1 kilo kartof verir, 1 dənə çörək verir, 1 kilo da yağı lisiyə. Ölkədə vəziyyət biraz çətinləşir, camaatda pul yoxdur. Əvvəlcə satış yaxşı idi, biz də qazanırdıq, evə bir şey yaparırdıq. İndi çətinləşir. Tələbat yoxdur. Satıcılar da, fəhlələr də gözünü müştərinin qazancına, daha doğrusu cibinə dikir. Deyirlər, müştəridə pul olarsa, onların da gəlirləri düzələcək. Xalqımız sağ olsun, xalqımız Allah təala xalqımıza versin, xalq da bizdən alsın, biz də dolanaq. Ümidlidirlər, ümid edirlər ki, bir gün onlar bazarda nərd domino oynamağa yox, ailələrinə çörək aparmağa gələcəklər.